Xaqani, Nizami, Məhsəti, Füzuli, Nəsimi, Xətai, Natəvan, Seyid Əzim Şirvani, Sabir. Mənəvi sərvətlər xəzinəmizdə bir inci təki parlayan bu adlar, məclisi üns verilişinin də yol göstərən mayaklarıdır. Və bugün yeniləşməkdə olan Azərbaycanda həmin yolun yolçuları az deyil. Qələmini Füzuli, Şirvani, Sabir ruhunda kökləmək istəyən və bu sahədə artıq müəyyən uğurlar qazanmış şairləri tanımaq və tamaşaçıya tanıtmaqdan ötürü verilişimizdə yeni bizim müasirlərimiz rubrikasını açdıq. Onlardan bir neçəsinin sorağı ilə üst tutduq Lənkərana. Yurdumuzun bu dilbər guşəsi məclis üçün doğma bir yerdir. Əvvəla burada Hövcül Füsaha Dərnəyi fəaliyyətdədir. İki dəfə onlar bizim, biz isə onların qonağı olmuşuq. Sonra da ki, ruhun təzələndiyi, arzuların çiçəyə açdığı bu gözəl bahar günlərində əsrarəngiz təbiəti ilə könüllər oxşayan, yeniləşən Lənkəranı bir daha ziyarət etmək istəyindən keçə bilmədik. Məclisi Ünsün bugünkü səhbətində, bugünkü sayında xoş gördük sizləri. Mənim yanımda oturan Xan Əhməd Nahid çox gözəl qələmi olan şairlərdəndir. Ağamir Cavad və Mirtağı Xilqət. Lənkəran ədəbi mühitinin, Fovcül Füsəha məktəbinin bugün davamçıları çoxdur. Biz, yəni, aqsaqqallardan Mirhaşun müəllimin və Mirsalan müəllimin adını çəkə bilərik ki, bir növ keçmişin o adət ənənəsini bugünkü nəslə çatdıran şairlərimizdir, alimlərimizdir, aqsaqqallarımızdır, ziyalılarımızdır, sözün həqiqi mənasında ziyalılarımızdır və onlar indi mən şəxsən bura gəlməmişdən qabaq Mirsalan müasirlə söhbət elədim. Biraz səhhəti, çox əfsuslar olsun ki, səhhəti imkan vermədi ki, o da bizim məclisimizdə iştirak eləsin. Hər halda onun da yaradıcılığına bu günləri toxunacaq və ümumilikdə bugün o klassik ədəbiyyatın davamçıları kimlərdir, yaradıcılıqları nə səviyyədədir, bu haqda söhbət eləmək istəyirik və əlbəttə ki, vaxt aşırı başqa bölgələrimizdə də səfərlərimiz olacaq, onların da qonaqları olacaq. Ancaq bu günləri biz Lənkəran mühitində, Lənkəran ədəbi mühitində qonağıq və bugün o şairlərlə bir süfrə başında bir söhbət, bir məclisdə yığılmışıq və söhbət sizindir, buyurun. Bizdə çox gözəl şairlər var, yəni hamını bura dəvət eləmək elə bir mümkün olmadı. Müəyyən səbəblərdən bir çoxları iştirak etmir. Məsələn, Ziyafətdir, Oqtay Zəkadır, Pərlandır və adını çəkmədiyim digərləri də var ki, həqiqətən çox gözəl şairlərdir və klasik ənənəmizi bu gün də onları davam etdirir. Məclis üstə Hövcül Füsaha haqqında demək söhbətimiz olub, qonaqlarımız olub danışmışıq. Və doğrusunu deyim ki, o vaxtı bugün Lənkəranda yazıb yaradan bir neçə şairin əsərlərlə mən tanış olmuşdum. Bu məclis qabağı da bir daha həmin şairlərin əsərlərlə bağlandım və nəyi qarşıma məqsəd qoymuşdum ki, öyrənim. Bugün biz o dilimizin poetik imkanlarını müasir şairlərimizin bugünkü gündə isə Lənkəran şairlərimiz tərəfindən qorunub saxlanılar bilirmi, davam etdirilər bilirmi məsələsinə əlaqədar diqqət etdikdə açığın deyim ki, məndə bir qürur hissə mələ gəldi. Yəni məndə belə bir hissə mələ gəldi ki, o cavan şairlər ki var, xüsusilə əruz vəznində yazan şairlərdən söhbət gedir. Və yeri gəlmişkən bir şey də deyim ki, bunu hamımız istəsək də istəməsək də bu qənaəti təsdiqləməliyik ki, bizim dünya ədəbiyyatının tarifiyyələri hesab olunan sənətkarlarımızın hamısı əruz yazan şairlərdir. Bu faktdır və bugünkü nəsillərimiz məhz əruz vəznində yazılan şeirlərimizdə Füzulinin dediyi dərin elmiliyə, poetikliyə, sözün gözəlliyinə əməl etməyə, sözün gözəlliyi ilə dediyimiz cahanşumul fikirlər ifadə etməyə qadirdir, qadirdir. Fərəhlərimizi haldır ki, əlbəttə biz bir şey deyim, biz hamıdan Nizami Füzuli olmağı gözləyə bilmək buna haqqımız yoxdur.
və qələm əhlinə, təb əhlinə heç bir mövzudə yazmağı qadağan deləmək olmaz. Hər kəs onun özünə məxsus hər hansı mövzudə yazmağa haqqı da var, ixtiyarı da var. Bu şərtlə ki, o nə isə öz sözünü deyə bilsin, yeni bir nəfəs hiss olunsun, yeni bir söz hiss olunsun, yeni bir deyim tərzi hiss olunsun, ifadə olunsun. Belə olanda bugünkü dilimizi də bizim xalqımızın milli mənəvi dəyər kimi ortalığa qoymaq olur. Və çox yaxşı haldır ki, Lənkəran demək şairlərinin, bugün yazıb yazan şairlərinin, o sələfimiz olan vəzinə çox yaxşı xələflik eləyə bilirlər. Füzulinin ənənələri davam etdirilir. Nəsiminin və digər klassiklərimizin ənənələri davam etdirilir. Bu poetika baxımındandır, şəkil baxımındandır, vəzin baxımındandır, qafiyə baxımındandır və şeirin digər poetik xüsusiyyətləri baxımındandır. Amma məzmun baxımından, necə deyim? Məzmun baxımından indi həmin o şərq fəlsəfəsinin, şərq ədəbiyyatının deməli o necə deyirlər o məğzi qalıb mı? Mən deyərdim ki, o da saxlanılır. Amma yeniliyə də böyük bir meyil var. Bizim Lənkəran ədəbi mühitinin şairlərinin yaradıcılar. Bu da çox mütərəqqi qaldı. Ona görə də mən deyirəm ki, bax, bizim müasir poeziyamız o qədər gözəl bir poeziyadır ki, bir tərəfdən şərqin ənənələri davam olunur bu şairlərin yaradıcılığında, bir tərəfdən müasir poeziyanın problemləri öz əksini tapır bax, bu şairlərin yaradıcılığında. Bu mənada bizim poeziyamızın, bax, Lənkəran ədəbiyyatının nümayəndələri Azərbaycan poeziyasının ayrılmaz tərkib hissəsidir və müasir Azərbaycan ədəbi prosesinin görkəmli nümayəndələridir. Ancaq bir şey yaddan çıxartmaq olmaz ki, bizim həzaq yəni sahəsində də böylərimiz, ulularımız var. Qasım bəy Zakir var, Mədəna Vaqif var, Şah İsmayıl Xətai var. Bu sahədə də təzə söz deyən, bu sahədə də yəni, şeir demək bacaran, qələm sınayan şairlərimiz var. Hansı ki, onun bir nümayəndəsi Yəni, Ağamir Cavad burada əyləşib ki, onun bir kitabı, Eşk Şıqarlı kitabı var, mənim əlimdədir, acı mən də oxumuşam. Mən o vəza şeirləri toplandım, şübhəsizin dəruzu da olmamış olmaz. Şeirin hansı vəznində, hansı bəhrində, hansı yəni sahəsində, istər mənsur olsun, istər sərbəst olsun, istər əruz olsun, heza olsun və ilə axır, yəni o Tərlam əlim demiş, yəni İmran əlimin sözünə qüvvət olaraq, yəni orada bir şey deyə bilirsənsə, bir şey yarada bilirsənsə şairsən. Bizim ədəbiyyatımızın, o keçmiş qədim ədəbiyyatımızın, o böyük sənətkarların adət ənənəsi ki var idi. Şeirdə, yəni müəyyən fəlsəfi fikirlərin, irfanın və ilə axı bəzi sahələrin o yatırılması, sözün içində deyilmiş, deyilməsi. Mən indi bu şairlərimiz yəqin öz şeirlərindən oxuyacaqlardım. Tamaşaçılarımız da tanış olacaq, biz də feyziyav olacaq. Amma hər halda Mirsalan müasirin yəni bu baxımdan şeirdə, qəzəldə ümumiyyətlə, əruzda hansı uğurların qazandığını, hansı fikirlərə daha çox toxunduğunu yəni bir qısa da olsa qeyd eləmək istəyirəm. Mən onun səhv eləmirəmsə Mirsalan müəllimin 3 kitabı çıxır. 3-cü kitabının da redaktoru mən olmuşam. Yəni onun ön sözünü də mən yazmışam. Amma onun ikinci kitabı ki, o qəzəllər kitabı var, onu çox mən araşdırdım, hələ oxuyuram tez-tez, yəni əlimdə dur o kitab. Onun bir çox maraqlı bir qəzəlinə rast gəldim. Yəni onu qeyd edeyim ki, o ədəbiyyatımızda bir ibrətnamə deyilən şeir növü var ki, ancaq orada bir şair, bir aqsaqqal kimi oxucusuna nəsiyyət edir. Bir neçə beyt bu ibrətnamələrinin birindən oxumaq istəyirəm. Deyib, gözümün nuru çalış, haq sözü inkar eləmə, sirri pünhanı bilib aləmə aşkar eləmə. Aşina olmadığın hər kəsə tez bağlanma, yaxşı ya pisliyini hər kəsə iqrar eləmə. Aqil ol kəsdü ki, bilsin yerini həm dəyərin, olma meydan sulayan. Öz özünü xar eləmə, demə 5 gündə ömür xanəyi viranədir bu, bu geniş aləmi öz başına gəl dar eləmə. Yəni, özün yaşadığın mühiti, özün düşdüyün mühiti, özün üçün dar eləmə, özvə bir, yəni onu bir, yəni həqiqətdə də, fəlsəfədə belə bir şey var ki, dərd insansındır, yəni xəstəlik insansındır. Əgər insan o xəstəliyi özünə dərd eləsə, xəstəliyi mümkündür, sağalsın, Amma dərd ürəyindən gedməz. Belə bir qəzəl deyib o. Gətir dərd əhlinə sən
verməyi səhbada ey saqi. Yatır dərd əhlinə, sən verməyi səhbada ey saqi. İçib dərk eyləyim bir dəm, nə var dünyada ey saqi. İçib məsli ələst olsun, ələst əhli ilə dost olsun, nə imandan şikəst olsun, rəhi üvada ey saqi. Səhv eləmirəmsə Quranın Ərəf surəsinin 127-ci ayəsində belə bir fikir var ki, Allah Teala buyurur ki, aləm-i ələstə, Allah ruhlar aləmində nida gəldi ki, mən sizin Rəbbiniz deyiləmmi? Bütün ruhlar dedi ki, bəli, sən bizim Rəbbimizsən. Orada iqrar edirik, biz onun qulu olmağını özünü iqrar vermişik, söz vermişik, amma dünyaya gələndən sonra yəni müxtəlif bəhanələrlə, müxtəlif məsələlərlə, müxtəlif haram işlərlə o verdiyimiz vədi, iqrarı pozmuşuq. Onu demək istəyir ki, sağıya xitabən, dərd əhli, içib məsli, ələst olsun, ələst əhli ilə dost olsun, nə imandan şikəst olsun, rəhi ıqbada ey sağı, gedib qurbangəhi minaya versin canı canana, necə İsmail etdi can fəda, minada ey sağı. Bu da məlum məsələdir ki, İbrahim Peyğəmbər İsmailə apardı mina dağına qurban kesməyə. Yəni, mənə elə bir badə, elə bir şərab verdilən ki, mən də İsmail necə ki, minada başını qoydu, yəni cananına can fəda edədi, dərd əhlidə o cür olsun. Hüsali yarə yetmək üçün məni məsdü xərab eylə, müasir haqqa yetmək üçün durub amada ey sağı. Ümumiyyətlə, məhz sözü, sözünün irfanın mənası budur ki, özsüzlüyün başlanğıcı. Məsələn, heç təsadüfü deyil ki, Füzuli elə yer var ki, məhz söz işlədir. Elə yer var ki, öylə sərməzsəm ki, sərməz söz işlədir. Bu sözlər, məsələn, o bizim lüğət kitablarında bəzi hallarda eyni mənanı, yəni məna kimi verirlər. Amma məhz özsüzlüyün başlanğıcıdır məhzlik. Sərməzlik isə özsüzlüyün özüdür. Yəni, özündən çıxmaq, özüvi mənəm-mənəmliyi atmaq, o böyüklük iddiasında olmağı atmaq mənasında özsüzlükdən çıxmağın özüdür sərməzlik. O artıq çıxıb özündən, olub sərməz. Məzlik isə onun başlanğıcıdır. Məzlik xərab deyəndə, haqqın deməli, məhəbbət dəryasında bütövlükdə qərq olmaq və tam müsalə yetmək mənasında işlənir o məsli xərab sözü. Burada da yəni usta şair belə deyir ki, Hüsali yarə yetmək üçün məni məsli xərab eylə, müasir haqqa yetmək üçün durub amada ey sağlı. Thank you.
dadların yaşat dadları görmüş. Köşküldü geçen canatları diz dize dünyaya. Harbanları salmış yola, yola salmakla yorulmaz. Çarbanları salmış yola, salmakla yorulmaz. Gelmiş ne kadar, gelmiş ne kadar. Üzlerine yüz, üzer dünyaya. Əsrdə misal çəkdi. 13-cü əsrdə hələ Şeyx Cəmaləddinin burada Ürfan məktəbi olub. Onun şagirdi Şeyx Zahid Gilanının burada Ürfan məktəbi olub. Hansı ki Şeyx Səfiyyəddin onun məktəbində dərs təlim alıb və onun qızı ilə evlənib, Bibi xanımla evlənib. Burada bugünkü bu ənənə davam etməsi bayaq çox gözəl qeyd elədi. Bizim aqsaqqallarımız Mirsalam Münasibdən Hacı Mir Haşim tanışdının. Onların Fövcülü Füsahanı 91-ci yenidən o bərpa etməsi, yeni gənc nəslin, biz daha çox Xizada, daha çox sərbəstdə yazırdıq. Bugünkü Alpaba bu günləri də elə daha çox, bugünkü poeziyanın ənənəsi odur ki, o sahada daha çox qələm sınırıq. Ancaq bizə bu klassik şeirin daha çox mənimsənilməsi, öyrənilməsi və o ənənəyə davam etməsi o məktəbin çox böyük rolu oldu. Doğrudan da bu günləri Lənkəranda bu əruz ənənələrini qoruyub saxlayan bir şairlər burası var və bir neçə şairdir ki, bəlkə də əruzda yazmır. Qalanı hamısı sınıyıb özün, müəyyən qədər. İndi bizə söz verdiniz, istəyirdik ki, bir qəzəl də oxuyayım. Buyurun. Əqlin alışan kövqü hikmətdə əyan oldu. Pünhan bulunan xaliq xilqətdə əyan oldu. Qəlbində işıq varsa, hər işdə gözəllik var. Dünyanı sevən aşiq heyrətdə əyan oldu. Hörmət qazanar hər kim mərlik qapısını açsa, mərdanəliyi mərdin qeyrətdə əyan oldu. Gəldik nə qazanc etdik, getsək qalacaq burada, tale nə qədər yazsa, qismətdə əyan oldu. Hər şey bölünür, ancaq eşqi bölə bilməzsən. Hər kim nə qazanmışsa, nisbətdə əyan oldu. Pislik eləyən hər kəs şeytan sifət adlanmış, İblisə uyan insan xislətdə əyan oldu. Hər dərdini ram etsən, dünya verəcək barın, daddın nə ki var neymət, ləzzətdə əyan oldu. Aydın görünən hər şey bətnində sual gizlər. Məhsul görünən çox vaxt zülmətdə əyan oldu. Hər bir gözəlin sirdir, hər sirdə gözəllik var. Canamda gözəlliklər ismətdə əyan oldu. Haqqın yoluna düşdün, gəzdin elə dünyanı, yurdunda bitən sevda qürbətdə əyan oldu. Hər gördüyünə uyma, bil ki, babamız Adəm dadmışdı gözəl neymət cənnətdə əyan oldu.
aşkarda dinən surət, xəlvət eləmiş sirrin, xəlvətdə susan batin, surətdə əyan oldu, aşıq əməlin öyməz, gəl eşqini çox öymə, eşqin ağamir haqqa, xidmətdə əyan oldu. Hazır, burada bir məsələ var ki, bax, Ağamir Cavad gözəl əruz şeirini oxudu və məf'ul-i məfailün, məf'ul-i məfailün ölçüsündədir, gözəl qəzəl yazıb və onun qəzəlini mən dinlədim, amma onun mənim əlimdə olan kitabında, Eşq İşqi kitabında əsasən Heza şeirləri toxunur və Heza, bax, bu əruzda yazdığı şeirdə nə dərəcədə rəvan yazırsa, vəznə uyğun gəlirsə onun şeirləri və necə bakir fikirlər söyləyirsə, gözəl fikirlər söyləyirsə, eləcə də Heza vəznində yazdığı şeirlərdə də bu qədər uğurludur. Amma bu əruz vəznində yazdığı və Füzuli, bax, o klassik ənənənin davamı olaraq, demək istəyirəm ki, bax, həmin o ruh ki onun o şeirlərində var. Və Ağamir Cavadın bu Eşq İşığı kitabında gözəl bir romantik faciəsi öz əksini tapır. Bax, elə bil ki, həmin o şeirlərin ruhu Aşiqi Sadiq Mənəm adlı bir faciəsində öz əksini tapır ki, burada Füzulinin həyatının qısa bir dövrü elə bil ki, dram janrına, faciə janrına gətirilir və onun həyatının qısa bir dövrü təsvir olunur. Həmin ruhu Ağamir Cavad öz yəni, dram janrında, faciəsində daha geniş şəkildə yəni əks etdirir və həmin hissləri dram janrında da yəni qələmə alır. Mənim şəxsən çox xoşuma gəldi bu qəzəl, həqiqətdə də yəni doğrudan da belədir. Özü də çox az işlənən bəhirdə. Ağamir müəllimin bir sıra şeirləri 60-an üstündə işləmişəm də, o cümlədən Hülyat müəllimində. Və məni maraqlandıran, yəni diqqətim daha doğrusu, cəlb edən bir şey var. Həm Xilqətdə, həm Ağamirdə nəinki Füzulinin, Vahidin, digər klassiklərinin şeirindən təsirlənmə, hətta o demək elə şeirlər var ki, o deyək ki, Vahidin yazdığı rədifdə, Füzulinin yazdığı rədifdə yazır. Həmin bəhirdə yazır, tutaq ki, Rəməl bəhrində eyləmişsən Vahidin qəzəli ki, var. Məsələn, deyək ki, Ağamirin də şeirində biz onu görürük. Ey Ağamir, baş vurub qəvvas kimi dəryalara, dürt çıxart dərya dibindən. Söylə dür, dürdanəsiz. Böyük Füzulinin sözəlifli qəzəlinə və olmayan bəhri məlifət dəbbatı arif deyil, kim sədəf tərkib itəndir, lölü şəhvar söz. Yəni, indi Ağamir burada necə? O da özü istəyib ki, söz haqqında böyüklərindən, sələflərindən öyrəndiklərini və bugün də ondan təsirlənərək, bugünkü günümüz üçün, bugünkü gənclərə, bugünkü yaradıcılara öz daxilin mənini ifadə eləmək istəyir. Və yaxud mən yəqinən bilmişəm, Tərkibi qanım eşqdir. Ey təbib, zəhmət çəkib, gəl tökmə nahaq qanını. Bu xilqətin bir şeyidir, çox maraqlıdır. Demək, Füzulinin məşhur, sən qan almaqla yəqin bil, fayda verməzsən cana. Şövqlərin gəl çıxar mümkünsə canına, ey təbib. Demək, həmin şeyidir, biz burada təsirini görürük və müvəffəqiyyətli şəkildə. Thank you.
eləməzlər bir daha Məcnunun əşq əfsanəsin Söyləməzlər bir daha Məcnunun əşq əfsanəsin El yayıbdır bir yeni əfsanə gəlmiş Qəm yemə, qəm yemə Tanrı eşqin yolunda aşıqın var eyləmiş Düşsə də Yusuf kimi zindanə gəlmiş Qəm yemə Hər yarın yalnız dərgah var Hər dərgah öz aşıqın Çalmış öz dərgahını Səhmana gəlmiş qəm yemək Ay dadı bir dada Məcazi mənada işlədə bilmək. Çox yaxşı haldır ki, bugünkü Lənkəran şairinin poeziyasında biz bunu şahid oluruq. Məsələn, xilqətin xaç-xaç kimi xalın, yanağın o, dodağın mey. Məsələn, gözüm indi meyi xaç-xaç ilə seçmək. Burada birinci misalda xaç-xaç kimi xalın. Xal xaç-xaça bənzədilir. Yanaq oda bənzədilir, çünki istiz də bu. Qızarıb daha doğrusu. Qızarıb da demək, istidən qızarır. Dodağın mey. Dodaq isə meyə bənzədir. Və adətən həm xaç-xaç, həm də mey. Adamı məhz edir, keyfləndirər. Məncə bu da çox maraqlı bənzətmədir və çox müvəffəqiyyətli bir fikir ifadə eləmək qabiliyyətidir. Ümumiyyətlə, İbrahim müəllim, xilqətin şeirləri mənim üçün sizin sözünüzün qüvvəti olaraq demək istəyirəm ki, poetik baxımdan çox maraqlıdır. Çox, çox. Yəni, poetik baxımdan çox uğurlu şeirlərdir. Yaşının gənc olmağına, cavan olmağına baxmayaraq, poetik sözlə oynamağı bacarır və Bayaq o siz deyirsiniz, irfan məsələsi, filan, məğz məsələsi, nəyi demək istəyir, mən onları qoyuram bir tərəfə. Siz o sözünüzün qüvvəti olaraq o poetik obrazlıq şeyində çox güclüdür. Mən görürəm, sizin də əlinizdə həmin qəzəldir ki, mənim də əlimdə həmin qəzəldir ki, xilqətin o şeyində biz siz də qeyd eləmişsiniz və mən sizin qeyd eləmədiyiniz bir iki beyti demək istəyirəm. Həmin siz öz fikrinizi deyəcəksiniz. Bax, eşq atəşi ey dil, qurunu yağış ilə seçməz, aşiq ola kim,
düşmənin qardaş ilə seçmək. Bax, nə qədər poetik bir ifadədir və digər bir beyti var onun. Mərmər kimi saf ol əməlinlə, səni cənnət qəbrindəki mərmərdən olan daş ilə seçmək. Çox yaxşı olar ki, bu söhbətlərdən sonra həmən haqqında danışdığı şair özü bizi ilə burada bir məclisdə iştirak edir. Və yaxşı olar ona öz dilindən bir qəzəlinə qulaq asaq. Sağı bu məclisi ürfana gətir bir dolu cam, bir dolu camidən ötürü özün etmə bədnam. Əqli saf eylər o meydən ver əli xatirinə, üz çevirməz belə meydən nə peyəmbər, nə imam. Kim ki xanəndə səsin zövqünü inkar etsə, əqli ruhi görüm olsun ona aləmdə həram. Qulaq astıqca ucan sirri nedir aləmə faş, tar tutmuşdur odur sinələr üstündə məqam. Bax kəmana, özü üç-dördü qarış aləmdir, kimsə yox eyliyə bu aləmi bir ömrə tamam. Rastı ahəngi ilə rəqsə gəlib göylərdə, yeddi ulduz, 12 bürc edirlər bayram. Şövq ilə dinlə humayunda olan zil-ü bəmi, bizə Adəm babamızdan yetirir sanki salam. Şur ilə ruhu üfürmüş özü Allahı bizə, yoxsa biz qalmış idik bir quru palçıq kimi xam. Bir mələk var, nəyi xilqət çalacaqdır bir gün, biz ölüb qəbri evindən edərik bir də qiyam. O poetik məclislər ki, yenidən bərpa olundu hər yerdə. Biz bir demək olar, biz Fovzul Səhadan bir müddət əvvəl, yəni Bakıda onu bərpa eləmişdik. Sonra rəhmətli Rüstəm Samitin vasitəsi ilə Lənkəranda da Fovzul Səha təşkil olundu və biz bura qonağa gəldik. O şairlərdən çoxsu rəhmətə gedib, Ələkbər Şahid idi, Rüstəm Samit idi, Hazmail idi, Həkim Qəni idi və ilaxır, yəni bu. Mən də o dəstənin, o heyətin içində idim. Axşam bir o gölün içində biz ortasında bir burada taxtadan bir belə ev var idi. Orada bitki çörəyi də yedik. Sonra şeir məclisi başlandı. Ahmet amma orada yox idi. Sonra klubda Mədəniyyət evində o söhbətin davamı oldu. Orada belə bir söz qoydular ki, biz meyxanədi yan eşitmişik, amma qəzər şairlərindən bədahətən söz demək eşitməmişik. Yaxşı olar ki, burada yəni Bakının Məzmə-i Şüəra şairləri ilə, Bənkəranın Fozul Çəha şairləri bir qafiyə qoyun, burada şeir deyin. Bədahətən hərəviz bir beyt deyin. Mirsalam Masir bir qafiyə qoydu ki, Fozul Səha nail canan olub, ey dil. Səhv eləmirəm sən. Məzmək şüəra üçün ona mehman olub, ey dil. Belə bir qafiyə qoydu və o hərəmiz bir beyt, iki beyt deyən oldu, üç beyt deyən oldu. Böyük bir, yəni bir gözəl bir şeir alındı, şeirləşmə, daha doğrusu maaşirə alındı. Sonra burada o qəzətlərdə də o çıxmışdı o şeirimiz. Mən o illərdən Xan Əhməd müəllimi yaxşı tanıyıram, qələmini də bələdəm və bir şeir də yazmışdım o vaxt mən fəryad ilə, ustad ilə, bünyad ilə belə bir qəzəl yazmışdım. Axırda qeyd eləmişdim ki, təxminən belə bir fikir idi ki, mahir şeir yazmaq istəyirsən yaz, amma bəhsə girmə, amma sən nahid kimi ustad ilə. Orta nəsiliyik biz, şükür Allaha bizdən sonra gənclər gəlir. Allah saxlasın, yaxşı qəzəlləri var. Hələ ondan savayı da gənclərimiz var, ondan da gənclər var ki, əruzda yazırlar. Bir şey demək istəyirəm mən bu gənclərə, elə iki beyki söhbətdə də deyirəm bunu. Belə yığışanda hər nə o yazıcılar birliyinin gənc söhbəti var bizdə, orada da yığışırıq, söhbət edirik. Bunlara bir məsləhət belə axsaqqal kimi məsləhət vermək istəyirəm. Mən məsələn öyrənmişəm əruzu doktor Mirsalamdan, Mirhaşim müəllimdən. Və bunlara da məsləhətim bu cavanlara budur ki, elə irfanı öyrənmək üçün Füzuliyə necə deyərlər, müraciət eləmək lazım deyil. Füzuli bir zirvədir ki, biz çətin ora çataq.
Bizim mesela müasirlerimiz elə yanında oturan Hacı Adamdar. İrfan öğrenmek istiyorsan Hacı Adamdar'ın kitabını aç, oxu. Qəzəldə müasirlik öğrenmek istiyorsan da bizim güzel bir şairimiz var Bakıda, İlqar Fəhmi. Həm o klasik ənənələri saxlayır, həm də ki güzel bir müasir ruh gətirir. Füzuli'dan sonra misalsın neçə 100-200 il nə qədər keçdi Seyid Əzim yarandı. Seyid Əzimdən sonra nə qədər keçdi Vahid yarandı. Bu söhbətləri aparmaqda, bu klasik ədəbiyyatı bugünkü cəmaata, bugünkü gənclərə tanıtdırmaqda məqsəd odur ki, Vahiddən sonra da elə bir nəfər çıxsa da kifayətdir. Bir nəfər doğrudan da əruz şairi kimi, həqiqi şairi kimi çıxsa, o elə yəni o bir uğurdur, o bir tapıntıdır. Eşqidən oldum gözəl, xumar sən, məstanə mən. Qoy dolanım başına, dildar sən, pərvanə mən. Ta əzəldən mən bədən, sən can idin, indi nədən? Olmuşuq ey dilruba, əğyar sən, biganə mən. Bilmirəm ki, nə üçün oldu böylə qəm aludəsi. Bu nə hikmətdir, könül, qəmxar sən, qəmxanə mən. Zahida, insafın olsun, hansımız çox kafərik. Çün əzəldən tutmuşuq zünnar sən, peymanə mən. Mən gözəllik, sənsə sərbət aşığı, ey müddəyi. Ol səbəbdəndir ola. Huşyar sən, divanə mən. Sevgilim, sən şahsən, nahid sənin kəmtər qulun. Söylə ki, əmrin nədir? Sərdar sən, mərdanə mən. Thank you.
dünya dediğin nazlı yeşil zade güzeldi. Sirrin sonu şu, sirrin sonu şu, sonu sual eyleme olmaz. Kimdir ki o kez canı verip kâme yetiştirir? Öldürse daha ya azmi müsaade eyleme. Kimdir ki o kez canı verip kâme yetiştirir? Öldünse daha azmi vüsal eyleme yalmaz. Zatında o şahsin ki eğer olmasa hikmet, zatında o şahsin ki eğer olmasa hikmet, talimley onu Rüstem-i Zal eylemey olmaz. Dünyaya mizan kurmak işi Tanrı'ya meksun. Dünyaya mizan kurmak işi Tanrı'ya meksun. Minzeh dilesen şerk işime yan eyleme olmaz. Dünyaya mizan kurmak işi Tanrı'ya meksus. Min cehd eləsən yeyen şərq işi mal eyləmək olmayan. Nahid çalışıb yaxşı əməl al verin eyləyən. Nahid çalışıb yaxşı əməl al verin eyləyən. Məhşərdə durub, cəngici dal eyləmək olmaz. Məhşərdə duruyub, cəngici dal eyləmək olmaz. Ayəman olmaz, ayəman. Kəz baxdı mənə yarım, biganə deyib getdi. Eşqə o cəfakarım, əfsanə deyib getdi. Küsdü o pəri peykər, yandırdı məni yeksər. Aşıq odur ki bənzər, sən anə deyib getdi. Nə hali dilim bildi, nə göz yaşımı sildi. Aşiqliyimə güldü, divanə deyib getdi. Yalvardım ona, ey gül,
qurbanın olum din gül. Bilməm səni mən məqbul qurbanı deyib getdi. Zalimlik olub məşqi, əfsanə sanır eşqi. Tanrım yaradan püşkü, at yanı deyib getdi. Min tənə edə zahid, tanrımdı mənə şahid. Öz sözlərini nahid, mərdanə deyib getdi. Çağırır insafa qəlbim səni canan, canan. Eylərəm vəslin üçün canımı qurban, qurban. Baxışın qan eləyib bağrımı, eyvah, eyvah. Gözlərim yol sulayır, gör necə leysan, leysan. Vəslinin yolları bağlı, hava tutqun, tutqun. Ölmüşəm həsrətinə, qəlbimi zindan, zindan. Gəldi qəm-qüssə könül yurduma ləşkər, ləşkər. Eşqimin baxçasını eylədi viran, viran. Leyli məzlun dolanan səhraya bir gəl, bir gəl. Gör necə üzmədədir qəlbimi hicran, hicran. Başımın üstə dolanmaqdadır quşlar, quşlar. Mənlə dostluq diləyir gör necə ceyran, ceyran. Ağamir bəsləmək istər səni, ey gül, ey gül. Tapa bilməzsən onun tək elə bağban, bağban. Sanma hər gün yaz olub, güllər səfasını saxlayar. Gün gələr, güllər solar, bülbül də yasın saxlayar. Çox əməl var kim cəzasın, Tanrı o saat verir. Vay o şəxsə, sonraya Allah cəzasın saxlayar. Etsə mömin nakəsi hər gün dua olmaz qəbul. Allah adildir, o mömin üçün duasın saxlayar. Çox müğənni, şairi gördüm anasın vəsv edir. Ac susuz amma ki eyvanda anasın saxlayar. Xəlqə bəxş eylər, həzilər tək hünərli qəhrəman. Bir ana ki ismətin daim həyasın saxlayar. Aşiqə olmaz münəccimdən təbiblərdən əlac. Olsa yari mehriban, yari havasın saxlayar. Qaşların üstündə saçların durur, xoşdur gülüm. Bir sipərdir kimi o şəmşirin xətasını saxlayar. Mən sənin qurbanınam, illər də ötdü, gəlmədin. Xəlq üçün adətdir bu, bir il fədasını saxlayar. Mən də xilqət aşiqəm, qurbanam ol cananə ki, əhdinə eylər vəfa, eşqin bahasını saxlayar. Oh,
yazı dünyalar, dalmış kohumlar, həmi Allah senler yer. Dalmışam, xeyli özünler, uzağan şeytan yer. Sen de ölmez yârimle gel, sevgi sedaketle yaşayan yar, yar, yar. Nece ki sevgi sedaketle gel, Eli Zehra'nın yer, yer. Buyur lan, buyurar sen kimi aşıklara, hilgət əhsənəni vardır amma o ki öz əşkində hələ nöqsanəni aman ayəm aman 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 aydan dibin Çok güzel. Doğrudan da yani bizim bugün Azerbaycan edebiyatında klasik edebiyatın adet enenlerini, böyüklüğünü saklayan şairlerimiz yani vardı ise yanılmalı. Çünkü artık burada onların üst nümayəndəsi görünür. Ve gelecekte de söhbetimizin evvelinde qeyd elədiyimiz kimi Azerbaycanın diğer bölgelerinde, Bakı şehrinin etrafında Nə qədər ki, bu bizim müasirlərimiz var, əruz vəzinini qoruyanlar var. Əlbəttə onlar haqqında da vaxtaşırı, yeri gələndə, imkan daxilində onlar haqqında da söhbət edəcəyik. Və bugünkü söhbətdən şəxsən mən özüm də zövq aldım bu oxunan şeirlərdən. Şübhəsiz, hörmətli tamaşaçılarımız da zövq aldılar. Və nəyək ki, vaxtın tabiçiliyindeyik və vaxt özünü tamamı yetirdi. Biz de bu baxımdan tamaşaçılarımızla sağollaşırıq. Sağ olun, hörmətli tamaşaçılar, gələn görüşlərə qədər.